Əziz dostlar, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. 2 aprel Mahmudlardayam və sizə Mahmudların ən gözəl yaşayış komplekslərindən birini göstərəcəm. Dənizə sıfır yerləşir, 3 korpusdan ibarət olan yeni sıfır möhtəşəm bir binadır. Mahmudların ən lüks göz bəbəyi sayılan binalardan biridir. Aşağısında Rossmann mağazası var, Starbucks var və cümartəsi pazarına haradasa bir ya 700 metr filan, ya çox yaxındır gəzərək. Tam Mahmudların mərkəzidir bura. Ətrafda hər yerdə restoranlar, kafeler var və kompleks möhtəşəmdir. Burada yeraltı parkingi var. Buradan daxil olursunuz. 7-24 güvənliydir. Hər şey yüksək səviyyədə. Çox məşhur insanların burada evləri var. Bina bu il istifadəyə verilib. İçərisi isə görməyə dəyər. Bizi seyr eləyin, hamısını göstərəcəm sizə və burada sizə çox gözəl iki otaqlı bir mənzil təqdim edəcəm. Bəli, hörmətli dostlar, binanın içərisi hər yer gözəlliyi, yaşıllıq, ağaçlar, möhtəşəm bir yaşayış kompleksidir. Sağ tərəfdə böyük tenis kortu var. Buradan başlayaq. Həm qapalı, həm açıq infrastrukturası çox zəngindir. Yəni Alanya'nın ən məşhur inşaat şirkətidir bu. Və ən gözəl binasıdır, demək olar. Bura tenis kortudur. Ölçüləri normaldır, gözəldir. Buradan bir əraziyə baxın. Çoxlu hovuzlar var. Hətta o tərəfdə bir hovuz var. Yəni suyu qızdırır, ısıtmalı hovuz deyilir türk dilində. Yəni hansı ki bütün qışı çalışıb. Belə hovuzlar Alanya'da nadir hallarda olur. Çünki əsasən qışda kapalı hovuzlardan istifadə olunur. Burada da elbette ki kapalı hovuz var, həm də ısıtmalı hovuz var. Baxın, bu bir korpusdur. Bizim mənzilimiz isə dənizə lap yaxın olan korpusdadır. Sonda çıxacağıq, bizi izleyin. Və hovuzlara baxırıq. Artıq uşaqların əylənməsi üçün akvapark olan hovuzlar doldurulub. Böyük hovuzlar da təmizlənib, sezona hazırlaşılır. Bugün sabah buralarda doldurulacaq. Baxın əziz dostlar, necə gözəl bir yaşayış kompleksləri tikilir Mahmudlarda. Bu da onlardan biridir. Burada da qəşəng 4 dənə kabana bu tərəfdədir. O tərəfdə arada qəşəng taxtadan körpülər var. Bura hamısı sizin məhləvizdir, binavızın ərazisidir. Burada mənzil sahibi olursunuz. Bunların hamısını siz özünüz, aileviz, uşaqlarınız, qonaqlarınız pulsuz istifadə edirsiniz. Burada da belə bir hovuz var. Qapalı infrastruktura bu iki korpusun altındadır. İndi orada baxacaq əlbəttə ki. Buradan qutardıqdan sonra baxın hər yer necə yaşıllıq, gözəl ağaçlar. Yüksək xidmət olacaq burada. Baxın, o ısıtmalı hovuz dediğim oradır. Hal-hazırda insanlar da var. Çimillər. Çox gözəl. Buradan aşağı inirəm. Binanın yanından göstərəcəm sizə. Baxın, bu gözəl hovuza baxın. Və burada da belə qəşək kamelyalar var oturmaq üçün. Bu binanın dənizdə öz sahəsi var, öz ərazisi var, öz plajı var. Onu da indi göstərəcəm sizə. Arxa tərəfdən keçirik, binanın öz ərazisinə daxil olur, öz çimərliyinə daxil oluruq. Bəli əziz dostlar, burada bizdə satışda 2 otaq, 3 otaq, 4 otaq mənzillər var. Müraciət edə bilərsiniz. Bugün sizə 2 otaqlı mənzil göstərəcəm. Buradan da maşınların daxil olması üçün böyük qapı var. O tərəfdə deyilənə görə park olacaq. Bura isə uşaqlar üçün nəzərdə tutulan yerdir. Böyük ərazidir. İndi çimərlik hissəsini də sizə göstərim. Və sonra qapalı infrastrukturaya baxarıq. Sonda isə gözəl bir mənzil təqdim edəcəm sizə.
Ən çox xoş olan isə çoxlu ağaçlar və kollar əkilib. Güllər, çiçəklər, yaşıllıqlar. Möhtəşəm. Yəni sanki 5 ulduz otellərdən heç bir fərqi yoxdur. Baxın, buradan da birbaşa dənizə keçirik. Dənizdə öz ərazisidir. Baxın, orada taxtadan şezlonglar filan. Dəniz hal-hazırda hazır deyil. Orada da təmizlik işləri gedir, sezona hazırlaşılır. Ona görə ora getmədim artıq. Bura artıq binaların arxa tərəfidir. Buradan da girişi var əlbəttə ki. Sahildən də bura girə bilərsiniz binaya. Orada da yenə oturma əraziləri və s. Əziz dostlar, mən arxa tərəfdə idim. İndi yenidən binanın önünə gəldim ki, içəriyə buradan daxil olum. Burada masa tenisi var. Və indi qapalı infrastrukturaya baxacaq. İçəridə olan gözəlliyə baxın. Burada fitnessdir, böyük fitness var. Qapı bağlıdır, yox, açıqdır. Bura bizim kompleksin fitness zalıdır. Gözəl alətlər, lazım olan hər şey avadanlıqlarla təmin olunmuş. Böyük fitness zal. Və fitnessdən çıxırıq, qarşıda reception-dır. Burada qəşəng akvaryum var. Balıqlar üzür. Gözəl musiqi səslənir. O tərəfdə VC-lər. Gözləmə zalıdır bura, həm də giriş isə A blok və B blokun girişi burdandır. Biz başlayaq A blokun içində, baxaq nələr var. Hobby room, kids club, cinema, business center, otopark, lift. Bir nəzər yetirək buralara. Bəli, çox yaxşı, çox gözəl, səviyyəli bir yaşayış kompleksidir, əziz dostlar. Mənzillər əlbəttə ki, inşaat şirkəti çoxsu, hamısı satılıb burada çoxdan. İndi sadəcə, necə deyərlər, ikinci əl olan evlərdir, yatırımcıların evləridir satışda. Bizdə də bir neçə dənə evlər var. Burada uşaqların əylənməsi üçün və öz şəxsi VC-si də var bu otağın uşaqlar üçün. Buradan da lift vasitəsilə mənzillərə qalxırıq. Bu tərəfdə isə bizdə business center-dir, sinemadır, bunlar bağlıdır deyə göstərə bilmirəm. Burada istirahat otağı, bilyard var, masaüstü oyunlar, kondisionerlə təmin olub, gözəl bir otaqdır. Və burada iki dənə müsafir otağı var, əziz dostlar. Biri orada, biri burada, əgər qonaqlarınız olarsa, bu otaqlardan istifadə edə bilərlər. İndi keçirəm digər blokun altında olan spa, qapalı hovuzsamsa oradadır. Və əziz dostlar, B blokun altına doğru keçirəm. Burada spa center yerləşir. Çox lüks bir spa var burada. İndi ora baxacaq bərabər. Bəli, əziz dostlar, bu tərəfdən başlayaq masaj otaqları, soyunub giyinmə otaqları, qadın ayrı, kişi ayrı, burada da türk hamamı. Türk hamamı da çox qəşəngdir. Baxın, artıq Alanya Mahmudlarda çox lüks komplekslər, hamısı belə gözəl şəkildə inşa olunur, hamı bir öncəkindən daha gözəlini tikmək istəyir və sonuçda belə gözəl komplekslər yanır. İşıqları yandırdım. Baxın, bura bizim hamamımızdır, türk hamamı. İsti, qəşəng, lüks bir hamam. Bura sizin yaşayış kompleksinin hamamıdır, qəşəng istirahat edirsiniz burada. Ürəyiniz istədiyi vaxt düşürsünüz aşağı. Burada da bizdə baxın, duz otağı göstərim sizə. Çox faydalıdır duz otağı. Qəşəng oturub nəfəs alırsınız bronxlara filan, çox faydalıdır. Burada da
buxar otağımız var. Hamısı çalışır vəziyyətdədir. Bu tərəfdə isə saunad. Işıqları açım. Baxın, çox böyük sauna yerləşir burada. Və duş. Spadan çıxırıq, hamamdan. Burada da VIP bir ərazi var. Orada da bəzi şeylər təkrar olur. Qapı bağlıdır, baxa bilmirik. Və gəlirik hara, qapalı hovuzun olduğu yerə. Qapalı hovuza da baxaq. Bəli, çox qəşəng bir qapalı hovuzumuz burada fəaliyyət göstərir. Baxın, əziz dostlar, burada sürüşkən var. Möhtəşəm. Əziz dostlar, biz indi liftlə yuxarı qalxacaq və mənzilin olduğu dairəyə baxacaq. Əziz dostlar, biz mənzilin olduğu mərtəbədəyik. Bəli, bura podyezdir, giriş hissədir. Liftdən çıxırıq, baxın, mənzillər hamısı bu şəkildədir. Hal-hazırda 11-ci mərtəbədəyik. 13 mərtəbəli bir binadır. Yəni, buradakı keyfiyyət haqqında əlavə danışmağa ehtiyac yoxdur. Hər şey lüksdür. Hər şey lüks, premium bir kompleks, keyfiyyətli materiallar. Yəni, möhtəşəm. İndi mənzilə baxacaq. Əziz dostlar, indi mənzilə daxil oluruq. 2 otaqlı mənzil, 55 kvadrat metr, ultra lüks bir mənzildir. Çox gözəl döşənilib. Hər şey bahalı, keyfiyyətli mebellərdən, texnikadan ibarət bir mənzildir. Sağ tərəfdə sanuzoldur. Baxın, əlbəttə ki, belə komplekslər, belə mənzillər olmalıdır. Kompleks özü möhtəşəm olduğu üçün mənzilləri də döşüblər. Yerdən qızdırma sistemi var burada. Hər şey sifarişlə, mebellər hamısı sifarişlə gətirilib, döşənilib. Amerikan mətbəx, balaca masa var. Texnika, xaladelnik və soyuducu və digər şeylər arçelikdir. Kondisionerlər isə Mitsubishi markasıdır. Yüksək hündür tavanları var. Çox evdə ancaq gözəl tonlar seçilib, gözəl dizayn verilib evə. Ona görə çox rahat apava var. İçəri daxil olsan, çox xoş təsir bağışlayır, rahatladıcı hisslər gəlir insana. Bəli, bura bizdə salondur. Mənzərəsi isə möhtəşəmdir, indi balkondan göstərəcəm. Bura isə yataq otağı. 2 nəfərlik yataq. Yenə də burada sifarişlə hündür bir şkaf. Və burada da arçelikdən böyük televizor. Yenə də Mitsubishi kondisioner. Və buradan da balkona çıxış var. Mən isə salondan balkona çıxıram. Çünki bu mənzərə doğrudan da superdir. Balkon çox böyük olmasa da mənzərəsi görülməyə dəyər. Bəli, dənizə sıfır. Gözəl bir mənzərə. On üç mərtəbəli binanın 11-ci mərtəbəsindəyik. Bu tərəfdə də hovuz mənzərəsidir. Möhtəşəm hovuz mənzərəsi və dağ mənzərəsi. Bəli, əziz dostlar, Mahmudların tam mərkəzində yeni, sıfır, premium bir kompleks, premium, super bir mənzil, qiyməti 255 min avro. Bu mənzilə sahib olmaq istəsəniz, mənimlə əlaqə saxlayın. Mənzilin qiyməti 255 min avrodur. Bazarlıq var, sahibi Rusiyalı dostumuzdur. Pulu Rusiyada da ödəmək mümkündür. Yəni, bu evin ödənişini Rusiyada da qəbul eləmək mümkündür. Orada artıq danışılacaq. Rubl ola bilər, dollar, evro problemi yoxdur. Hamısı danışılacaq. Belə, əziz dostlar, bununla da sizinlə sağollaşıram. İnşallah gələn videolarda görüşənə dək sağ olun, var olun.